Fatmeyi Zəhra Fatmeyi zikrini Zəhra deməyin zikrini deməyin vaxtı, vaxtı, namazdan namazdan sonra sonra zikir. zikir. Min Min rəkat rəkat namazdan namazdan daha daha üstün üstün İmam İmam Sadiq Sadiq əleyhissalam əleyhissalam buyurdu. buyurdu. Həzrət Həzrət Fatmeyi Fatmeyi Zəhra Zəhra əleyhissalam əleyhissalam zikri zikri mənim mənim yanımda yanımda hər hər gündə, gündə, hər hər namazdan namazdan sonra sonra min min rəkat rəkat namazdan namazdan daha daha üstündür. üstündür. Bağışlanmaya Bağışlanmaya səbəb səbəb olur. olur. İmam İmam Sadiq Sadiq əleyhissalam əleyhissalam buyurdu. buyurdu. Hər Hər kəs kəs vacib vacib namazdan namazdan sonra sonra Həzrəti Həzrəti Zəhra Zəhra əleyhissalam əleyhissalam zikri zikri ilə ilə 100 100 dəfə dəfə Allah Allah Taalanın Taalanın zikrinə zikrinə məşğul məşğul olsa olsa və və onun onun ardınca ardınca La La ilahə ilahə illallahı illallahı desə, desə, Allah Allah Taala Taala onu onu öz öz məğfirətinə məğfirətinə bağışlanmaya bağışlanmaya aid aid edər. edər. Namazın Namazın rədd rədd olması. olması. Əllamə Əllamə Müqərrəm Müqərrəm deyir, deyir, bu bu zikir zikir barədə barədə o o qədər qədər deyilib deyilib ki, ki, hətta hətta Allah Allah Taalanın Taalanın haqqı haqqı vardır vardır kamil kamil şəkildə şəkildə və və bütün bütün şəraitlərlə şəraitlərlə yerinə yerinə yetirilmiş. yetirilmiş. Lakin Lakin Fatmeyi Fatmeyi Zəhranın Zəhranın əleyhissalam əleyhissalam zikri zikri deyilməmiş deyilməmiş bir bir ibadəti ibadəti sahibinə sahibinə qaytarsın qaytarsın və və ondan ondan qəbul qəbul etməsin. etməsin. Pak Pak imamlar imamlar əleyhimussalam əleyhimussalam bu bu barədə barədə buyurmuşlar. buyurmuşlar. Zikri Zikri olmayan olmayan namaz namaz sahibinə sahibinə qaytarılır. qaytarılır. Çünki Çünki ibadət ibadət Həzrəti Həzrəti Zəhra Zəhra əleyhissalam əleyhissalam zikri zikri ilə ilə birlikdə birlikdə bəzəkli bəzəkli bir bir paltar paltar kimidir kimidir ki, ki, paltar paltar bəzəksiz bəzəksiz və və ziynətsiz ziynətsiz bəyənilmir. bəyənilmir. Zikirdə Zikirdə davam. davam. Həzrəti Həzrəti Zəhra Zəhra əleyhissalam əleyhissalam xidmətçi xidmətçi almaq almaq üçün üçün peyğəmbərin peyğəmbərin yanına yanına gedən gedən zaman zaman Əziz Əziz Peyğəmbərimiz Peyğəmbərimiz sallallahu sallallahu əleyhi əleyhi və və alihi alihi ona ona buyurdu. buyurdu. Ey Ey Fatimə, Fatimə, sənə sənə bir bir şeyi şeyi əta əta edirəm edirəm ki, ki, xidmətçidən xidmətçidən dünya dünya və və dünyada dünyada olanlardan olanlardan daha daha üstün üstün olsun. olsun. Namazdan Namazdan sonra sonra 34 34 dəfə dəfə Allahu Allahu Əkbər, Əkbər, 33 33 dəfə dəfə Əlhəmdülillah, Əlhəmdülillah, 33 33 dəfə dəfə Sübhanallahı Sübhanallahı de de və və onu onu La La ilahə ilahə illallah illallah ilə ilə tamamla. tamamla. Bu Bu iş iş sənin sənin üçün üçün istədiyindən istədiyindən dünya dünya və və dünyada dünyada olan olan şeylərdən şeylərdən daha daha yaxşıdır. yaxşıdır. Onda Onda Həzrəti Həzrəti Zəhra Zəhra əleyhissalam əleyhissalam hər hər namazdan namazdan sonra sonra bu bu zikrə zikrə davam davam etdi etdi və və ona ona mənsub mənsub oldu. oldu. Yatan Yatan zaman zaman zikr zikr demək, demək, xidmətçidən xidmətçidən daha daha yaxşı. yaxşı. Əmir Əmir Əl-Möminin Əl-Möminin əleyhissalam əleyhissalam buyurdu. buyurdu. Həzrət Həzrət Fatmeyi Fatmeyi Zəhra Zəhra səlamullahu səlamullahu əleyhə əleyhə Rəsulu Rəsulu Əkrəmin Əkrəmin sallallahu sallallahu əleyhi əleyhi və və alihi alihi yanına yanına getdi getdi və və ondan ondan bir bir xidmətçi xidmətçi istədi. istədi. Allahın Allahın Rəsulu Rəsulu sallallahu sallallahu əleyhi əleyhi və və alihi alihi buyurdu. buyurdu. Görəsən Görəsən sənə sənə bir bir şeydən şeydən xəbər xəbər verməyim verməyim ki, ki, sənin sənin üçün üçün xidmətçidən xidmətçidən daha daha yaxşı yaxşı olsun. olsun. Yatan Yatan zaman zaman 33 33 dəfə dəfə Sübhanallah, Sübhanallah, 33 33 dəfə dəfə Əlhəmdülillah Əlhəmdülillah və və 34 34 dəfə dəfə Allahu Allahu Əkbər Əkbər de. de. Yatan Yatan zaman zaman zikir zikir demək, demək, İmam İmam Sadiq Sadiq əleyhissalam əleyhissalam buyurdu. buyurdu. Hər Hər kəs kəs gecəni gecəni Fatimə Fatimə əleyhissalamın əleyhissalamın təsbihi təsbihi ilə ilə başa başa vursa, vursa, yatan yatan zaman zaman təsbih təsbih desə, desə, Allahı Allahı çox çox xatırlayan xatırlayan və və zikr zikr edən edən kişilər kişilər və və qadınlar qadınlar zümrəsindən zümrəsindən olacaq. olacaq. Namaz Namaz Əhl-i Əhl-i Beyt Beyt kəlamlarında. kəlamlarında. Allahın Allahın Rəsulu Rəsulu buyurur, buyurur, namazını namazını yüngül yüngül sayanlar sayanlar məndən məndən deyil. deyil. Allah'a Allah'a and and olsun olsun ki, ki, belə belə bir bir şəxs şəxs mənim mənim yanıma yanıma Kövsər Kövsər hovuzuna hovuzuna gələ gələ bilməz. bilməz. Mən Mən la la yəhzahu yəhzahu fəqif fəqif 1-206. 1-206. Vacib Vacib namaz namaz Allah Allah yanında yanında yaxşı yaxşı qəbul qəbul olunmuş olunmuş min min həc həc və və min min ümrəyə ümrəyə bərabərdir. bərabərdir. Bihraul Bihraul Ənvar Ənvar 99-14. 99-14. Namazda Namazda elə elə halda halda ol ol ki, ki, sanki sanki ömrünün ömrünün sonuncu sonuncu namazını namazını kılırsan. kılırsan. Bihraul Bihraul Ənvar Ənvar 69-408. 69-408. Möminin Möminin şərəfi şərəfi gecə gecə yuxudan yuxudan qalxıb qalxıb namaz namaz qılmaq, qılmaq, izzəti izzəti isə isə başqalarından başqalarından ehtiyatsız ehtiyatsız olmaqdır. olmaqdır. Bihraul Bihraul Ənvar Ənvar 77-120. 77-120. İmam İmam Əli Əli Salavatullah Salavatullah buyurur, buyurur, əgər əgər namaz namaz qılan qılan şəxs şəxs Rəbbinin Rəbbinin sonsuz sonsuz rəhmətinin rəhmətinin onun onun halına halına necə necə şamil şamil olduğunu olduğunu bilsəydi, bilsəydi, heç heç vaxt vaxt başını başını səcdədən səcdədən götürməzdi. götürməzdi. Təsnifu Təsnifu Cürərül Cürərül Hikmə Hikmə 1175. 1175. İmam İmam Baqir Baqir Salavatullah Salavatullah buyurur, buyurur, qiyamət qiyamət günü günü bəndədən bəndədən soruşulan soruşulan ilk ilk əməl əməl namazdır. namazdır. Əgər Əgər namaz namaz qəbul qəbul olunsa olunsa və və sair sair əməllər əməllər də də qəbul qəbul olunacaqdır. olunacaqdır. Əks Əks halda halda sair sair əməllər əməllər ona ona heç heç bir bir fayda fayda verməyəcəkdir. verməyəcəkdir.
Bihraul Envar 7 267. İmam Sadık buyurur: Həqiqətən bizim şəfaətimiz namazı yüngül sayanlara çatmaz. Bihraul Envar 82 236. Gecə namazını əldən vermə. Həqiqətən ziyankar o şəxsdir ki, gecə namazından məhrum olsun. Bihraul Envar 83 127. Üç şey müminin fəxri, dünyada və ahirətdə ziynətidir. Gecənin axırında namaz qılmaq, xalqın malına göz dikməmək, Mühəmməd salavatullah övladlarından olan imamın vilayətini qəbul etmək. Bihraul Envar 75 107. Cənnət haqqında 5 gözəl hədis. İmam Əli: Cənnətin 8 qapısı vardır. Birinci qapıdan peyğəmbərlər və sidiqlər girər. İkinci qapıdan şəhidlər və salihlər girər. Beş qapıdan bizim şiələrimiz və bizi sevənlər girər. Axırıncı qapıdan isə tövhid əhli olub və əhli beytə zərrə qədər də olsun düşmənçilik etməyən digər müsəlmanlar girəcəklər. Bihraul Envar cild 69 səhvə 159. İslam peyğəmbəri salavatullah, hər kim mənə dilini və şəhvətini saxlamağı zəmanət versə, mən ona cənnəti zəmanət verərəm. Məyan-ı Əxbər, səhvə 411, hədis 99. İslam peyğəmbəri salavatullah, mənə 6 şeyə zəmanət verin, mən də sizin üçün cənnətə zamin olum. Danışanda düz danışın, vədə verdiyiniz zaman vəfa edin. Əmanətdar olduğunuz zaman əmanəti qaytarın. Ayıb yerlərinizi naməhrəmdən qoruyun. Gözlərinizi naməhrəm baxışlardan qoruyun. Əlinizi haram şeylərə uzatmayın. Nəhcül Fəsahə hədis 321. İslam peyğəmbəri salavatullah hər birini cənnətə daxil olmaq istəyirmi? Ərz etdilər: Bəli, Rəsulallah, buyurur. Arzularınızı qısaldın. Ölüm anını gözlərinizin önünə gətirin və Allahdan Allaha layiq olduğu kimi həya edin. Tənbihul Xəvatir cild 1 səhvə 273. İmam Əli salavatullah, həqiqətən sizin canlarınızın qiyməti cənnətdən başqa bir şey deyil. Onu cənnətdən başqa heç nəyə satmayın. Bihraul Envar cild 78 səhvə 13.